Tədbir iştirakçıları öncə ümummilli lider Heydər Əliyevin abidəsi önünə tər gül dəstələri düzüb əziz xatirəsinə ehtiramlarını bildiriblər. Daha sonra Heydər Əliyev mərkəzi ilə tanışlıq olub. Gənclər və İdman Nazirinin müavini İntiqam Babayevə mərkəz haqqında məlumat verilib. Mərkəzin konferans zalında Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev Sumqayıt şəhər və Xızı rayonundan olan vətəndaşları qəbul edib. Qəbulda ona yaxın gənc və idman ictimaiyyətinin nümayəndələri iştirak edib. Qəbulda gənclər işlə təmin olunma, idman zallarının maddi texniki avadanlıqlarla təmin edilməsi və s. fikirlər səsləndiriblər. Təklif, müraciət və şikayətlər dinlənilib, qaldırılan məsələlərin bir qismi yerindəcə həll olunub, araşdırılmasına ehtiyac olan bir sıra məsələlərin isə qanunvericiliyə uyğun, operativ həlli üçün müvafiq qurumların rəhbərlərinə tapşırıqlar verilib. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.